Onda bildim ki, hə, bu sükutun axırı müharibə ilə başlamalıdır. Və başladı. Nəhayət ki, tün yolu nəhayət ki, torpaqlarımızı işğaldan azad edəcəyik. Yadımdadır ki, sadəcə olaraq hər kəs çox həyəcanlı idi. Biz onların şahidiyik. Yəni biz bunları bizim gözümüzün qabağında olduq. Atdılar. Bizi bildik ki, Gəncəni hədəfə alıblar. O uşaqların yerinə insan bir anda öz övladını qoydu. Məruzə Ləçibəs bizim qrupu hazırdı, siyahını tutdu. Səhərsi gün tezdən biz çıxdıq. Biz tarix yazmağa gedirik, əsas buydu. Ancaq alqış, ancaq üzdə təbəssüm. Ən sevincli xəbər oldu. Qarabağ bizimdir, Qarabağ Azərbaycan.